Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Sabiq deputat Qüsqə ləqəbli Hüseyn Abdullayevdən ilk açıqlama: İttihamları qəbul etmirəm. Ötən ay Türkiyədə həbs olunaraq Azərbaycana gətirilən sabiq deputat biznesmen Hüseyn Abdullayev vəkillər vasitəsilə ilk müraciətini yayıb. Vəkillər Ruhid Əkbərovla Fərid Həsənov müraciətin mətnini göndəriblər. Həmin açıqlamada Qüsqə ləqəbli iş adamı hər şeydən əvvəl ağır günlərində ona dəstək olanlara təşəkkür bildirib. Bu günlərdə vəkillərimin verdiyi məlumata görə bəzi saytlarda mənimlə bağlı absurd, həqiqətə uyğun olmayan xəbərlər dərc edilib. Qısaca onu qeyd edirəm ki, məni tanıyan və xasiyyətimə bələd olan insanlar gözəl bilirlər ki, Hüseyn Abdullayev ömür boyu mərd mərdanə yaşayıb. Öz xalqına, millətinə xidmət göstərmiş və heç kimin qarşısında əyilməyib, sınmayıb. Mənə qarşı irəli sürülən bu ittihamları uydurma və əsassız olduğundan rədd edirəm, qəbul etmirəm. Bununla bağlı bir həftə acıq aksiyası keçirmişəm. Hazırda səhhətim və sağlamlığım normaldır. Normal qidalanıram. Mənə qarşı irəli sürülən ittihamlarla bağlı özümü müdafiə etmək üçün bütün qanuni vasitələrdən də istifadə edəcəm, deyə Hüseyn Abdullayev çıxışı zamanı bildirib. Milli Məclisin deputatı Əli Məsimlidən maraqlı açıqlama: Məmur yalnız işdən çıxandan sonra məlum olur ki, milyonlarla yeyinti var. Millət vəkili Əli Məsimli Milli Məclisə çıxışı zamanı Hesablama Palatası hüquq mühafizə orqanları ilə birgə işlərin aparılması və dövlət büdcəsinə vəsaitin qəbul olunmasına diqqət etməlidir deyib. Bu qurum elə ciddi işləməlidir ki, dövlət büdcəsinə daxil olan vəsaitlərdə yayınma olmasın. Hesabatda məlum olur ki, palata vəzifəli şəxslərə qarşı intizam tədbirləri həyata keçirib. Azərbaycanda nəzarət vətəndaşa tətbiq olunanda çox sərt olur. Amma dövlət orqanlarında vəzifəli şəxslərə tətbiq olunanda yola vermə mexanizmi kimi yanaşılır. Yalnız məmur işdən çıxandan sonra məlum olur ki, milyonlarla yeyinti olub. Bu yanaşma kökündən səhvdir. Hesab edirəm ki, palata vəzifəli şəxslərlə bağlı korrupsiyaya qurşulandan sonra tədbir görməli deyil, korrupsiyanın baş verməsinə imkan verməməlidir. Hesablama palatası bu işlərə xüsusi diqqət yetirməlidir. Düşünürəm ki, palatanın səlahiyyətləri artırılmalıdır ki, nəzarəti həyata keçirə bilsin. Yusif Məmmədəliyevin Bakı Şəhər İcra Hakimiyyətinin rəhbər postuna gətiriləcəyi gözlənilir. Prezident Administrasiyası Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri, 1-ci vitse-prezidentin köməkçisi Yusif Məmmədəliyev yaxın günlərdə Bakı Şəhər İcra Hakimiyyətinin başçısı təyin olunacaq. Bu barədə Demokrat Azad mötəbər mənbədən məlumat daxil olub. Səməd Seyidov deyib ki, sanksiyalara məruz qaldığıma görə şərəf duyuram. Azərbaycanın Aşbadakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidov ona qarşı tətbiq edilən sanksiya ilə bağlı Milli Məclisdə çıxış edib. O çıxışında qeyd edib ki, bir insan kimi onun üçün bu asan deyil, çünki ədalətsizliklə qarşılaşıb. Uzun illərdir mən Avropada fəaliyyət göstərmişəm. İndi birlikdə işlədiyim yerdən sanksiya ilə üzləşmək mənim üçün asan deyil. Lakin bununla şərəf duyuram, çünki mən dövlətimin milli maraqları uğrundakı fəaliyyətimdə bu durumla rastlaşmışam. Tətbiq edilən sanksiya Azərbaycana qarşı ikili standartların nəticəsidir. Necə olur ki, etnik təmizləmə siyasəti aparan Ermənistana qarşı heç bir sanksiya tətbiq olunmur, amma Azərbaycana qarşı sanksiyalar tətbiq olunur. Azərbaycan Prezidentinin fəaliyyəti, iri layihələrdə Azərbaycanın rol alması, TANAP layihəsinin bir aydan sonra işə düşməsi, Böyük Britaniya ilə müqavilənin uzadılması dövlətimizin qüdrətidir və heç kim bunu sarsıda bilməz. Səməd Seyidov bugün nümayəndə heyətinin rəhbəridir, sabah sıravi bir insandır. Balalarımız cəbhədə canlarını qoyurlar. Bizim siyasi cəbhədə fəaliyyətimiz bundan üstün deyil. Deputat jurnalisti və ordumuzu təhqir etdi. Hansı ordudan danışırsınız, deyə sərt çıxış etdi. Milli Məclisin deputatı, ehtiyatda olan general-leytenant Əlağa Hüseynov Azərbaycan ordusunun 100 illiyi ilə bağlı suallara cavab almaq istəyən jurnalisti təhqir edib. Modernazın əməkdaşı Azərbaycan ordusunun 100 illik yubileyinin necə keçirilməsini istəyirsiz sualı ilə Milli Məclisin hərbçi deputatına müraciət edib. Deputat Əlağa Hüseynov müxbirin zənginə cavab verib, telefonu açıb sualı dinləyib və gözlənilmədən jurnalistin və ordunun ünvanına təhqiramiz ifadələr işlədib. Siz kimsiz, hansı ordudan danışırsınız, sizə nə açıqlama verəcəm, əl çəkin məndən şərəfsizlər deyərək telefonu bağlayıb. Deputatın gözlənilməz münasibətindən təəccüblənən müxbir onun hansı səbəbdən belə cavab verdiyini aydınlaşdırmaq üçün bir qədər sonra yenidən zəng edib, lakin Əlağa Hüseynov telefonu açmayıb. Qeyd eləyək ki, Əlağa Hüseynov əvvəllər də jurnalistlərə qarşı kobud davranış sərgiləyib.
Bugünə bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.